Zəkkərov qızı, Venalazer varikoz damar mərkəzinin fleboloqu. Bu gün sizə varikoz corabları haqqında məlumat verəcəm. Varikoz corabların iki məqsədlə istifadə olunur: müalicə və profilaktik məqsədlərlə. Bu corablar sıxlığına görə, ölçüsünə görə və formasına görə bir-birindən fərqlənirlər. Sıxlıq dərəcəsinə görə 3 cür varikoz corablar var. Formalarına görə dizə kimi olan, nümunə olaraq burada göstərə bilərəm qasıq nahiyəsinə kimi olan və kalqotka formalarında corablar var. Ölçülərə gəldikdə isə hər bir pasientə corab təyin olunduqda mütləq pasient özü corab almaq üçün apteka müraciət etməlidir, ayaq ölçülməlidir və o ölçüyə uyğun olaraq da corab verilməlidir. Kompresyon corabları apteklərdən və corab evlərindən əldə etmək olar. Bu corabları əldə etdikdən sonra bunlardan necə istifadə etmək olar, necə geyinmək lazımdır? Səhər corab geyinilir, axşama kimi ayağı da saxlanılır, axşam yatmazdan öncə çıxartmaq lazımdır. Gecə yatarkən corabı geyinməyə ehtiyac olmur. Damar corabları ayağı sıxaraq ayağın qan dövranını yaxşılaşdırır, ayaqda olan durğunluğu götürür. Bütün bu şikayətləri, ağrı, yorğunluq bunların hamısını aradan qaldırır. Müalicə məqsədi ilə dərman müalicəsində paralel formada təyin etmək olar, əməliyyatdan sonra və skleroterapiyadan sonra corablar təyin olunur. Bunlara aiddir hamilə xanımlar, irsi meyilliliyi olan insanlar, uzun müddət ayaq üstə işləyən insanlar, müəllimlər, cərrahlar, misal göstərmək olar, təyyarəyə minərkən, uzaq yol gedərkən, ağır idmanla məşğul olan insanlar profilaktik corablardan istifadə etsələr, varikoz xəstəliyinin qarşısını ala bilərlər. Mütləq olaraq belə corablar həkim fleboloq tərəfindən təyin olunmalıdır.